Efirimizi davam etdiririk. Ölkə xəbərə baxırsınız. Payız, yaz fəslində meyvə-tərəvəz bitkilərinin üzərində çoxlu növdə zərər vericilər müşahidə olunur. Onlar bitkilərin kökündən tutmuş meyvələrinə, toxumuna qədər bütün orqanlarına ziyan vururlar. Nəticədə təsərrüfatlarda mövsüm zamanı məhsuldarlıq əhəmiyyətli dərəcədə aşağı düşür. Zərərverici həşəratlar adətən torpaqda, payızda tökülmüş yarpaqların arasında, bitkinin quru budaq və qabıqlarında qışlayırlar. Agrotexniki mübarizə məhz həşəratın qışladığı həmin əraziləri qışda və yaz qabağı ləğv etməklə onun məhvinə yönəldilən tədbirlərdir. Ümumiyyətlə, zərərverici xəstəliklər rütubətli, həm də temperatur olan şəraitdə daha çox inkişaf edir. Xüsusən Lənkəran-Astara bölgəsində göbələk xəstəliklərinin payız aylarında daha çox yayılmasına səbəb olur. Ekspertlər bildirir ki, əkin sahələrinə tökülmüş yarpaqları, alaq otlarını kənarlaşdırmaqla, dərin şum işləri görməklə, ağacları qurmuş budaqlardan, qabıqlardan təmizləməklə həşəratların çoxalmasının qarşısını almaq olar. Bu mübarizə üsulları səmərə vermədikdə, zərərvericilərə qarşı kimyəvi mübarizə üsulları qaçılmaz olur. Bu ağ kəpənəyə düşər olur. Bunun yarpaqlarını sorur. Yaz qabağı, emulsiya, preparat 30 dillər. Həmin dərmanı deməli 10 litrə 200 qram qatırıq. Aparatla buna səpirik. Həşəratdan qorunmaq üçün gərək halaqlardan təmizləyəsən. Vaxtı-vaxtında ağacların dibin, güllərin dibin əhəngləyəsən. Ölkə xəbərdən təqdim edəcəklərimiz bunlardan ibarət idi. Görüşmək ümidi ilə diqqətiniz üçün minnətdarıq.